Danışan Kitab. Danışan Kitab layihəsində bugün çox maraqlı bir kitaba müraciət etmişik. Dünyanı qorxuya salan qanlı cəllad Adolf Hitler 2-ci Dünya müharibəsində məğlubiyyətini dərk edərək, onu gözləyən qeyri-müəyyən və qorxulu aqibətdən xilas olmaq üçün, bəlkə də utancından, vicdan əzabından xilas olmaq üçün həyat yoldaşı ilə birlikdə bunkerlərinin birində intihar edir. Bu barədə yüzlərlə versiyalar irəli sürülsə də, müharibədə məğlub olan faşizmin liderinin ölümü hələ də müzakirə mövzusudur. Hitlerin həyatı və son günləri ilə bağlı ən maraqlı, eyni zamanda müəyyən qədər ziddiyyətli və sensasiyalı olsa da inandırıcı mənbələrdən biri də 1934-cü ildən Führerin sürücüsü olmuş Erich Kempka'nın xatirələridir. Kempka öz xatirələrində nə qədər ifrata varsa da, təhriflərə yol versə də uzun müddət Hitlerin yanında olduğu üçün yazdıqları oxucularda böyük maraq doğurur. Beləliklə, elə Hitlerin şəxsi sürücüsünün qeyd etdiyi Hitleri mən yandırmışam kitabından bəhs edirik. Kempka əvvəlcə işə necə düzəlməsindən bəhs edir. Sizi 26 fevral 1932-ci ildə Berlində, Kaiserhof'da şəxsi dəftərxananın adyutanturasında gözləyirlər. 1932-ci ilin fevral ayının 25-də səhər saatlarında dəftərxanadan aldığım teleqramın məzmunu bundan ibarət idi. Bir gənc olaraq mənim bütün həyatım parlaq gələcək vəd edirdi. Məktubu oxuyandan sonra təbii ki, mən bir dəqiqə belə sakit qala bilməzdim. Mənə elə gəlirdi ki, sürət qatarının 3-cü sinif vaqonunda, kupedə, sərt oturacaq üstündə keçən uzun yolculuq heç bir zaman bitməyəcək. Fikirlərim sürətlə bir-birini əvəz edirdi. Lakin mən heç bir zaman qəbahət sahibi olmadığım üçün bu teleqram mənim həyatımda yalnız əlverişli dönüş nöqtəsi hesab oluna bilərdi. Nəhayət, qatar Berlinin Friedrichstrasse stansiyasına çatdı. Mən tez tələsik böyük şəhərin izdihamına qoşulub Wilhelmplatz-a tərəf getdim. Bir neçə dəqiqə Kaiserhof otelinin qarşısında dayanıb bu heybətli müasir binanı seyr etdim. Sonra özümü məcbur edib fırlanan qapıdan içəri keçərək foyeyə daxil oldum. Mənim qarşıma çox güman ki, ən nəcib təbəqəyə mənsub olan xanım və bəylər çıxırdı. Mən oteldə olan çoxsaylı xidmətçilərdən birinə müraciət etdim. Görünür o məsələdən xəbərdar idi. Heç nə soruşmadan məni yerləri qalın və yumşaq xalçalarla döşənmiş uzun dəhlizlərlə cənab Brücknerin otağına apardı. Adolf Hitlerin adyutantı tələsik məni salamladı və dəhlizdə gözləməyimi xahiş etdi. Orada daha 30 nəfərin olması məni təəccübləndirdi. Qısa söhbətdən sonra məlum oldu ki, onlar da Kaiserhof otelinə Almaniyanın müxtəlif bölgələrindən teleqram vasitəsilə çağırılıblar. Hər birimiz ümid edirdik ki, püşk ona düşəcək və məhz bu məsuliyyətli tapşırığı o yerinə yetirəcək. Nəhayət bu yorucu gözləmə bitdi. Cənabları 135-ci otaqda gözləyirlər. Biz xidmətçinin arxasınca gedərək Adolf Hitlerin Berlində olarkən yaşadığı və çalışdığı otelə daxil olduq. Heç bir xüsusi göstəriş olmadan biz yarım dairəvi şəkildə boy sırası ilə düzüldük. Brückner bizi növbə ilə sorğu-sual edərək biliklərimizi yoxlayan Hitlerin yanına çağırdı. Nəhayət, mənə də növbə çatdı. Erich Kempka, Oberhausen doğumlu, Rurdağ mədənçisi, 21 yaşında, Gauleiter Terboven'in sürücüsü. Bunlar Adolf Hitlerin mənə ünvanladığı suallara ilk cavablarım idi. Daha sonra o biri suallar da ard-arda gəldi. İndiyədək hansı markadan olan maşınları idarə etmisiniz? Siz kompresorla təchiz olunmuş 8 litrlik mühərrik olan Mercedes-i tanıyırsınızmı? Bu mühərrikin neçə at gücü var? Sürücülüyü harda öyrənmisiniz? Siz saatda 80 km sürətlə qarşısı görünməyən dolambac döngədə hərəkət edərkən, əks tərəfdən maşın gəldiyi zaman nə edəcəksiniz? Suallar tez-tez verilirdi və mən onlara ildırım sürəti ilə reaksiya verməli idim. Bu heç də asan deyildi. Mən bu adamın belə texniki biliklərə malik olduğunu gözləmirdim. Suallar bitdi və anladığım qədər imtahandan uğurla keçmişdim. Məmnun qalan Hitler məni əlinə uzatdı. Mən sanki sərxoş idim. Almaniya siyasi həyatında ən görkəmli şəxsiyyət hesab olunan adamı bütün Almaniyanın hər bir yerinə aparmaq fikri məni heyran edirdi. Sonunda bizim hamımız imtahandan keçirdilər və biz aşırı gərgin halda sonra nə baş verəcəyini gözləməyə başladıq. Amma hamımızı məyusluq gözləyirdi. Hitler bizə qısa nitqlə müraciət etdi. O, ehtiraslı tərzdə sükan arxasında olan adamın üzərinə hansı məsuliyyətin qoyulduğunu izah etdi və qarşısında birdən-birə öz məsuliyyətini dərk edən bu qədər insanın olduğunu görməkdən şad olduğunu bildirdi. O, qısa bir zamanda bizimlə vidalaşdı və bura hansı səbəbdən çağırıldığımızı demədən bizi tərk etdi. Onun adyutantı olan Brückner bizə elan etdi ki, cənab Şrekdən başqa şəxsən Adolf Hitlerə xidmət etməsi üçün bir nəfər də sürücü lazımdır. Seçilən şəxs zaman gəldiyində bu barədə məlumat alacaq. Hər birimiz 15 marka yol pulu alaraq evimizə yollandıq. Qeyri-müəyyənlik saatları başladı.
Qatarın yola düşməsinə qədər Berlində sərsəri kimi dolanırdım. Adolf Hitlerlə görüş məndə yaxşı təəssürat yaratmışdı. Bəli, məsələnin məğzini anlayanda mənim ümidlərim daha da artdı. Şübhələrim isə daha ağrılı oldu. Sürət qatarının nəhayət Essenə doğru hərəkət etdiyi zaman rahatlığımı hiss elədim. Çatandan bir neçə saat sonra ikinci teleqramı aldım. 1 Mart 1932-ci il tarixində siz Rudolf Hess'in Münhendəki qəhvəyi evinə təşrif buyurmalısınız. İndi mən əmin idim ki, mənim istəklərim və ümidlərim gerçəkləşdi. O zamanlar haqqında bütün Almanyanın danışdığı Adolf Hitler'i daşımaq və müşayiət etmək üçün mən seçilmişdim. Bu arada qeyd edək ki, kitab elə həmin dövrdən düz Hitlerin ölümünə qədər olan dövrü əhatə edir. Biz isə birbaşa Hitlerin ölümü hissəsinə keçirik. 30 aprel 1945-ci ilin günorta saatları idi. İmperiya dəftərxanasının sahəsində və hökumət kvartalında durmadan Rus artilleriyasının atdığı mərmilər partlayırdı. Döyüş getdikcə şiddətlənir, evlər gürültü ilə uçurdu. İmperiya dəftərxanasının ətrafında olan küçələr tədricən daş səhrasına çevrilirdi. Führer bunkerdə olanların hamısı ilə vidalaşır, hər birinin əlini sıxaraq onlara sədaqət və xidmətlərinə görə təşəkkür edirdi. Adolf Hitlerin yanında həyat yoldaşı əyləşmişdi. Ən yaxşı günlərdə olduğu kimi Hitler təbii söhbət aparmağa çalışırdı. Onun hər kəs üçün bir sözü var idi. Bu son nahar bitdikdən və üç xanım ayrıldıqdan dərhal sonra Führer öz adyutantı Günşeyə onları yenidən öz yanına çağırması üçün əmr etdi. Həyat yoldaşı ilə öz otağının astanasında dayanaraq bir daha onlarla vidalaşdı. Hitler uzun illərdir Führerə qüsursuz xidmət edən qadınları qucaqladı və bir daha onların əllərini sıxaraq vidalaşdı. Hitler həmçinin Bormann və öz adyutantı Günşeylə də vidalaşdı. Cəsədlərin yandırılmasında kifayət qədər benzinin ayrılması üçün adyutant təcili olaraq bir daha mənimlə əlaqə qurmaq barədə qəti əmr aldı. Bunu izah edərək şef köməkçisinə dedi, mən istəmirəm ki, ölümümdən sonra ruslar məni öz panoptikumlarında nümayişə çıxarsınlar. Mən bu zaman yeraltı qarajın bombardımandan salamat qalmış otağında idim. Bu an telefon zəngi çaldı. Dəstəyi qaldırdım. Günşenin səsini eşitdim. Erik, mən mütləq içki içməliyəm. Bir şüşə şnaps yoxdur səndə? Mən təəccübləndim. Bu günlərdə içki haqqında heç düşünmürdük. Yenidən onun səsi gəldi. İçməyə bir şey yoxdur mu səndə? Ona nə olmuşdu? Burada nəsə qaydasında deyildi. Fikirləşdim ki, yaxşı, nə baş verdiyini elə indi onun özündən öyrənərəm. Çünki Günşə dərhal yanıma gələcəyini demişdi. Mən bir şüşə konyak hazırlayıb onu gözləməyə başladım. Nə baş verirdi görəsən? O görünmürdü. Haradan zəng etdiyini və onun harada tapacağımı da bilmirdim. Telefon yenidən zəng çaldı. Sən dərhal mənə 200 litr benzin çatdırmalısan, dedi. Onun tələbi mənə uğursuz bir zarafat kimi görünürdü və mən bunun mümkün olmadığını ona izah etməyə çalışdım. Ancaq o az qala qışqıraraq, benzin, Erik, benzin, 200 litr benzin sənin nəyinə gərəkdir? Mən bunu sənə telefonda izah edə bilməyəcəm. Anla, mənim benzinə ehtiyacım var. Qulaq as, Erik, bütün dünyanın altını üstünə gətirməli olsam belə, dərhal bunkerin girişində benzinim olmalıdır. Mən benzinin ancaq Tirgarten'də torpağın altında çəlləklərdə bastırıldığını və orada bir neçə min litr yanacağın olduğunu izah etdim. Amma ora öz adamlarımı göndərmək, onları elə ölümə göndərmək anlamına gəlirdi. Ağır artilleriyanın güclü atəşinə görə gedib ora çıxmaq mümkün deyildi. Heç olmasa saat 17:00-a qədər gözlə, ona kimi atəş susar. O vaxta qədər gözləmək olarmı, deyə ondan xahiş etdim, amma o öz istəyində qəti idi. Günşi dəstəyi astı. Yeraltı qarajda olan maşınların çox hissəsi hələ yanmamışdı, ancaq onlar dağılmış və çökmüş tavanların altında əzilmişdilər. Vaxtı itirmədən müavinimə bir neçə adamı götürüb dərhal işə başlamağı və dərhal sonra göstərilən yerə benzinlə dolu kanistrları çatdırmaq əmrini verdim. Özüm isə tələsərək xarabalıqların arasından, dağılmış maşınların yanından keçərək nə baş verdiyini öyrənmək üçün Günşenin yanına getdim. Mən bunkerə daxil olduğum an o Hitlerin iş otağından çıxırdı. Buna görə biz qəbul otağında görüşdük. Onun üzü tanınmaz hala düşmüşdü. Ölümcül və solğun gözlərini mənə dikdi. Tanrı xətrinə, Otto, nə baş verib, deyə qışqırdım. Belə bir atəş altında sənə bura benzin çatdırmağımı və bundan ötürü adamlarımın yarısının həyatını qurban verməyimi məndən tələb edirsənsə, çox güman ki, sən ağlını itirmisən. Günşe sanki mənim dediklərimi eşitmirdi. O, qapılara tərəf atılıb onları bağladı. Sonra dönüb iri açılmış gözləri ilə mənə baxaraq dedi. Şef öldü. Elə bir başıma baltanın sapı ilə vurdular. Mən qorxmuş halda soruşdum. Bu necə baş verə bilər? Axı mən onunla hələ dünən söhbət edirdim. O sağlam və gümrah idi. Günşi o dərəcədə sarsılmışdı ki, cavab vermək üçün söz tapmırdı. Bəs Yeva hardadır? Dərin sarsıntı içində soruşdum. Günşi əli ilə şefin iş otağının bağlı qapısına tərəf göstərdi. Onlar birlikdədilər. Tədricən mən hər şeyin necə baş verdiyini öyrəndim. Şef kabinetində revolverdən özünü ağzından güllələmiş və başı masanın üstünə düşmüşdü. Yeva isə divanın arxasına söykənərək Hitlerin yanında oturmuşdu. O, zəhər qəbul etmişdi. Amma onun da əlində hazır vəziyyətdə revolver var idi. Sağ əli havada asılı qalmış, silah isə hardasa yaxınlıqda yerdə idi.
Bormann, Linge və mən silah səsi eşitdik və özümüzü otağın içinə atdıq. Baxış üçün doktor Sturmfeger gəldi. Göbels və Axman çağırdılar. Bu xəbər məni sarsıtdı. Kim var idi onun yanında? Göbels, Bormann, Linge və bir də doktor. Doktor onun ölümünü təsdiq etdi. Axman artıq getmişdi. Bu an adamlardan biri qəbul otağına daxil olaraq bunkerə 160-180 litr benzin gətirildiyini mənə məruzə etdi. Onu yola saldım. Elə bu vaxt Hitlerin otağının qapısı açıldı. Benzin, benzin hardadır? Ümitsizlik içində Hitlerin şəxsi yavəri Linge var qüvvəsi ilə qışqırdı. Mən cavabımda benzin hazırdır. Linge geri otağa qaçdı. Bir neçə saniyə sonra qapı yenidən açıldı. Doktor və Linge tünd əsgər yorğanına bürünmüş olan Adolf Hitlerin cəsədini daşıyırdılar. Şefin sifəti burnunun üstünə qədər bağlı idi. Güclü ağarmış saçları arasında ölümcül, solğun alnı görünürdü. Sol əli isə yorğanın altından sürüşərək aşağıya doğru sallanırdı. Arxasınca Martin Bormann Yevanı aparırdı. Əynində yüngül qara don olan Yeva onun qollarının üstündə uzanmış vəziyyətdə idi. Onun sarı saçlı başı arxaya atılmışdı. Şefin ölüsündən daha çox məni bu mənzərə sarsıtdı. Yeva Bormana nifrət edirdi. Borman onun xətrinə çox dəymişdi. Onun hakimiyyət uğrunda çevirdiyi fitnə fəsadlar Yevaya çoxdan məlum idi və budur indi cansız meydini son mənzilə onun ən böyük düşməni aparırdı. Günçəyə şefi aparmağa kömək et, mən isə Yevanı götürüm dedim və Bormanla yaxınlaşıb sakitcə Yevanın cəsədini onun əllərindən aldım. Onun sol tərəfi nəm idi. Düşündüm ki, o da özünü güllələyib. Nəzər almamışdım ki, bunkerdən çıxmaq üçün 20 pillə yuxarı qalxmaq lazımdır. Gücüm zəiflədi və mən dayanmalı oldum. Günşe mənim köməyimə çatdı. Biz Yeva və Hitlerin cəsədlərini birlikdə çölə çıxardıq. Günorta saat 2 idi. İmperiya dəftərxanasının ərazisi güclü atəş altında idi. Mərmilər yaxın məsafədə partlayırdı. Sementin tozu havada uçurdu. Sağ tərəfdə bunkerin girişindən təxminən 3 metr məsafədə cəsədləri yerə qoydular. Yaxınlıqda bir vaxtlar Führer bunkerinin beton örtüyünü 1 metrdə gücləndirmək üçün gətirilmiş böyük bir beton qarışdıran qurğu dayanmışdı. Yorğana bükülmüş, ayaqları bunkerə tərəf olan Hitlerin cəsədi yerə uzadılmışdı. Uzun qara şalvarı yuxarı dartılmışdı. Sağ olanda etdiyi kimi, sağ ayağı içəriyə dönük vəziyyətdə idi. Maşında yanımda oturduğu zamanlar yorğun olarkən ayağını belə çevirdiyini tez-tez şahid olurdum. Böyük səy göstərərək özümü cəsədlərin üzərinə benzin tökməyə məcbur etdim. Məni titrəmə tuturdu. Özümü itirdiyim anlar mən bunu edə bilmərəm dediyim dəqiqələr də olurdu və elə o anlarda vəzifə borcu sənə güc gələrək üstünlük əldə edirdi. Yanımda Günşe və Linge vardı. Onlar da Hitler və onun həyat yoldaşı qarşısında son vəzifələrini icra edirdilər. Benzinlə islanana qədər külək ölülərin paltarı ilə oynayırdı. Mərmilər partlamağa davam edir və bizim üzərimizə torpaq dökülürdü. Ölüm təhlükəsini unudaraq bu faciənin sonuncu mərhələsini lazımi səviyyədə hazırlamaq üçün bir benzin bakını digərinin ardınca bunkerdən çıxardım. Bir zamanlar hələ beton qarışdıran maşın işləyərkən onun yanında elə indi içində cəsədlərin olduğu xəndək əmələ gəlmişdi. Tökdüyüm benzin gölməçə yaratmış və cəsədlərin paltarları onunla islanmışdı. Biz bir daha yeni benzin baklarından ötürü bunkerə qaçdıq. Ancaq bu an artilleri ateşi o qədər gücləndi ki, bunkerdən çıxmaq mümkün olmadı. O anda yalnız möcüzə bizi ölümdən xilas etdi və biz bu qorxunc işə girişərkən bunkerin girişində yanımızda Dr. Bormann və Dr. Sturmfeger dayanmışdı. Bu an bunkeri heç kim tərk edə bilmirdi. Çöldə cəhənnəm var idi. Yenidən çölə atılaraq benzini alışdırmaq lazım idi, amma bunu necə etmək olar? Mən qumbara ilə yandırmaq təklifini rədd etdim. Təsadüfən bunkerin çıxışında olan su borularının yanında yerə atılmış böyük bir əski parçasına gözüm sataşdı. Budur, əski parçası deyə qışqırdım. Günşə tez qaçıb onu götürdü. Bakın ağzını açıb, əskini benzinlə islatmaq lazım idi. Od alışan kimi yanan əski topasını atdım və o qövs cızaraq cəsədlərin üzərinə düşdü. Biz bərəlmiş gözlərimizi onlara zilləmişdik. Bir saniyə sonra nəhəng bir alov və qara tüstü buludu göyə qalxdı. Yanan paytaxtın fonunda nəhəng tüstü dirəyi qorxuc mənzərə yaratdı. Cəsədlərin yandırılması günorta saat 14:00-dan axşam saat 19:30-a qədər davam etdi. Əlbəttə ki, baş verən hadisə çoxlarımız üçün gözlənilməz oldu, amma bu fakt həyata keçəndən sonra biz özümüzü sarsılmış hiss edirdik. Burada istənilən hər bir şəraitdə hökm sürən sakitlik Adolf Hitlerin ölümü ilə yoxa çıxdı. Hamını həyəcan bürümüşdü. Heç kim nə edəcəyini bilmirdi. Danışan kitab.